Assalomu alaykum, aziz hurmatli talabalar. Men Yusuf Rasuljon Malikovich, Andijon qishloq xo'jaligi va agrotexnologiya instituti gumanitar fanlar kafedrasi dotsenti, tarix fanlari nomzodi. Sizlar bilan biz bugundan boshlab O'zbekistonning eng yangi tarix fanini o'rganishga kirishamiz. Birinchi mavzumiz O'zbekistonning eng yangi tarixi o'quv fanining predmeti, maqsadi va vazifalari nazariy metodologik tamoyillar deb nomlanadi. Rejamiz. Birinchisi, O'zbekistonning eng yangi tarix fani predmeti, obyekti, uning maqsadi va vazifalari. Ikkinchi, O'zbekistonning eng yangi tarix fani nazariy metodologik asoslari. Uchinchi, O'zbekistonning eng yangi tarix fani davrlashtirish. To'rtinchi, tarixiy manbalar va ularning turlari va ahamiyati. Beshinchi, O'zbekistonning eng yangi tarix fani komil insonni tarbiyalashdagi o'rni va roli. Azizlar, barchamizga ma'lumki, O'zbekiston Respublikasining birinchi prezidenti Islom Abdug'aniyevich Karimov fanimizga quyidagicha ta'rif berayotgan. O'z tarixini bilmagan xalqning kelajagi ham bo'lmaydi. Har qanday qal'a ichidan olinadi. Demak, biz ichkarini mustahkam qilishimiz kerak. Buning uchun yoshlar qalbida yurtga sadoqat, kattalarga hurmat, tarixga mehr, kelajakka umid tuyg'ulari urg'uni sochishimiz lozim. Shu bilan bir qatorda O'zbekiston Respublikasining prezidenti Shavkat Miromonovich quyidagi g'oyalarni keltiradi. Buyuk tarixda hech narsa izsiz ketmaydi. U xalqlarning qoniga, tarixiy xotirasiga saqlanadi va amaliy ishlarda namoyon bo'ladi. Shuning uchun ham u qudratlidir. Tarixiy merosni asrab-avaylash, o'rganish va avlodlardan avlodga qoldirish davlatimiz siyosatining eng muhim ustuvor yo'nalishlaridan biri dedi ta'kidlab o'tgan. Aziz talabalar, rejamizning birinchi masalasiga to'xtalib o'tamiz endi. O'zbekistonning eng yangi tarix fanining predmeti, obyekti, uning maqsadi va vazifalari deb belgilangan. Tarixning asosiy jihatlariga e'tibor beramiz. Demak, yangi tariximiz 20-chi asrning so'nggi yillari va 21-chi asrning boshida O'zbekiston tarixi uchun butunlay yangi sahifa ochildi. Bu tarixiy davr sifatida tub burilish hodisasini boshlab berdi. O'zbekistonning sovet tuzumi sharoitidagi oxirgi yillar va mustaqil taraqqiyot davri xalqimizning bir necha ming yillik tarixiga o'zining mazmun, mohiyati jarayonlarining tezkorligi, voqea hodisalarning shiddatligi bilan alohida ajralib turadi. Ikkinchi, O'zbekistonning davlat mustaqilligiga erishishi, yangi jamiyatga o'tishi davrida siyosiy islohotlarni amalga oshirilishi, O'zbekistonda huquqiy demokratik davlat qurilishi, fuqarolik jamiyatining shakllantirilishi, iqtisodiy islohotlarning chuqurlashtirilishiga doir tadbirlar, ma'naviy ruhiy poklanish va milliy qadriyatlarning tiklanish hamda O'zbekistonning jahon hamjamiyatidan munosib o'rin olish kabi masalalar imkon qadar o'z ifodasini topgan. Fanning o'qitilishidan ko'zlangan maqsad mustaqil yillarda O'zbekiston Respublikasida yuz bergan muhim o'zgarishlar, tub islohotlarning mazmun mohiyatini ko'rsatish va jamiyat hayotida talabaning o'rni o'zligini aymashdan iborat. Fanning maqsadi, vazifasi, mustaqillikka erish arafasida O'zbekistonda yuzaga kelgan murakkab vaziyatni hamda mustaqillik yillarida davlat boshqaruvi, ijtimoiy, iqtisodiy, siyosiy va ma'naviy hamda boshqa sohalardagi islohotlarning mazmun mohiyatini talabalarga tushuntirib berish, ularni vatanga sadoqat va muhabbat ruhida tarbiyalash hamda milliy g'ururni shakllantirishdan iboratdir. Rejamizning ikkinchi masalasiga to'xtalib o'tsak, O'zbekistonning eng yangi tarix fanining nazariy metodologik asoslari, kishilik jamiyatda tarixiy voqea hodisalarini o'rganishning muhim nazariy metodologik asoslaridan biri jamiyat taraqqiyoti qonunlarini ochib beruvchi dialektik jarayondir. Dialektika olam yagona va yahlit. Unda sodir bo'layotgan hodisalar, voqealar umumiy va o'zaro bog'lanishda uzluksiz harakatda, ziddiyatli taraqqiyotda bo'ladi deb ta'rif beriladi. Dialektik metodologiya har bir mamlakat tarixini jahon xalqlari bilan bog'liq holda o'rganishni taqozo etadi. Negaki har bir xalqning o'ziga xos betakror
xüsusiyyətləri, milliliyi bilən birgə cəhan tarixi, insaniyyət sivilizasiyası bilən ümumi bağlılığı həm məcuddur. Fənnin üslubi əsasları, birincidən, ötmüşdə sadır bölgən bəzi tarixi cərəyanlar, çukur ilmilik, halislik, tarixilik və haqqanilik əsasda öyrənilişi lazım. İkincidən, vətən tarixini öyrənişdə yaşlarını insanpərvərlik, vətənpərvərlik, mənəvi bərkəmallik, milli və insani qadriyyətlərə sadiqli ruhda tərbiyələşə xizmət qıladı. Üçüncüdən, vətən tarixi yaşlarda millət irqi və azadlığını qadrləş, kin tarqıq qılış ilə birgə müstəqillikini müstəhkəmləşə xizmət qıladı və davr bilən xan nəfəs qıladı. Məsələmizin üçüncüsü etibarı qaratanız. Özbekistanın en yəngi tarixini davrləşdirib örgənəmiz. Birinci baskışı 1991-2016 illərini öz içi qaladı. Bu dövrdə milli dövlətçilik əsasları və ictimai yönəltirilgən bazar iqtisadiyyatını yüzəyə keltirişə qaratılgən ötüş dövrünün dəstləki islahatlar cərəyanlığını da ilk qadamlar qoyuldu. Demokratik ənənələrə əsası da yəngi dövlət başqarı tizimi, qanun çıxarıcı, icra etici və sud hakimiyyətini təşkil etildi. Həm də fıqaralı cəmiyyəti əsasları yaratıldı. İlkin bazar iqtisadiyyatı ötülə başlandı. 2002 ildən məmləkətdə faal demokratik yəngiləniş və modernizasiyalar cərəyanları üzətildi. Cümlədən, küçülü dəvlətdən küçülü fıqaralı cəmiyyətkə basqıçma basqıç ötüş əsasi vəzib baxılıb qoyuldu. Bu dəvr tam manada milli tiklənmiş dəvrü buldu. Bazar iqtisadiyyatı basqıçma basqıç ötürüşü də əlbəttə evolüsyon yol əsası da əməli aşırıldı. Demək, Özbekistan Respublikası da dəvlət başqarı tüzümü prezidentlik əsası da cari etilədi. Mənə belə də ki, təqdimatda birinci qanun çıxarıcı, ikinci icraatıcı, üçüncü sud hakimiyyətindən ibarət olub hesablanadı. Özbekistanın en yəngi tarixini davrləşdiriş, ikinci baskışı 2017-ci ildən keyingi illərini özü çıxalan. Bu davr tarixi 2016-cı il dekabr ayda sərləngən Özbekistan Prezidenti Şəvkət Miramanoviç Mirziyoyevinin strategik tərəqiyyatka əsaslanan keng köləmli cəltəl islahatlar davrı hesablanadı. Nəticədə həyatımızda yangi ibarələr xüsusən xalqla mülaqat, xalq qabulxanalarda, virtual qabulxana, tənqidi təhlil, qat'i tərtib intizam, arzan üylər, texnoparklar, öz balayını özün əsrə, yol xəritəsi, kəfalətləngən xəfsizlik, üçüncü renesans singar düşüncələr kirib girdi və həyatımızın əcələməz qismi aylandı. Bu basqış tam manada milli yüksəliş dəvrinin başlanışı bilən əlaqədə izahlanadı. Mənə təqdimatda görürgənimizdik, hərəkətlər strategiyası mənaşı 2017-2021 illərdə əməliyyə aşırılışını basqışma basqış verdi, görsətib ötürülgən. Birinci, dəvlət və cəmiyyət quruş tizimini təkamilləşdiriş. İkinci, qanun ustuvarlığını təminləş və sud hüquq tizimini yenidən islah qılış. Üçüncü, iqtisadiyyatını rivajlandırış və liberalləşdiriş. Törtüncü, ictimai sahəni rivajlandırış. Beşinci, xəfsizlik, dini bağrıkenlik və millətlərə tatulik, özərə mənfəətli və əməli təşkil siyasət. Prezidentimiz Şəvkət Miramanoviç həqiqət ki, vilayət tümənlərə təşrif buyurgəndə, əlbəttə birinci növbətdə xalq ilə mülaqat qilishga katta etibar verəndi. Şu bilən bir qatarda, tümənlərdə, joylərdə xalq qabulxanaları məcud. Məsələmizdə 4-cüsü etibar verəmiz. Tarixi mənbələr və onların türləri əhəmiyyəti. Yunanların Soğut, Xarazın və Fars tələ yazma mənbələri əsasında en qadınki dəvrini arxeologik əşyalar yardımıda, Avesto, Büyüksün yazıları, Yunan Rim tarixçilərinin əsərləri əsasında, ilk orta əsrlərinin Yunan Rim, Soğut, Xarazın və Fars tələ yazma mənbələri əsasında, müstəmləkəçilik dəvri isə Fars, Türkiyə, Rus və xarici məmləkətlər ilmi əsərləri yardımıda, müstəqillik dəvri isə vətənimiz və xaricdə çap etilgən Özbekistan tarixi ait əsərlər yardımıda yardılardı. Demək, qadınki əcdadlarımızdan biz keçə yetib gelgən mehnət quralları, gündəlik turmuşdəki işlətilədikən cihazları,
Tengapullar, harbi kural yaraklar, üyüce harabaları, kalalar, şaharlar, kabırları, maddi tarihi manbalar tıpkataları. Arkeolojik ilmi tatbikatlar orkali olup barılırken izlenişler neticesi topulgen maddi topulmalar aşağıvi manbalar olup soplanadı. Yazı payda buluşu bilen savatkan kişiler özü yaşayıp durgen ve barıp görgen memleketlerini, ulardın türmüş tarzı, medeniyatı hakkıdaki fikirlerini daraklarının postalığı, toşge, terige, kogazge yazıp kaldırgenler. Vaka ve hadiseler haklarının hayatı hakkıdaki yerini miras kaldırış, inan kılış, satış, satıp alış, yazma hüccetler ortalığı ve padişah, hakim, amir, beklerinin yazma şekildeki kanun ve formalları ortalığı amalga aşırılgan ve saklab kalingan. Bunda medeniyet yazma manbalar deb ataymiz. O'zbekiston Fanlar Akademiyasining Sharshunoslik instituti qo'lyozmalar xazinasi muhim manba bo'lib hisoblanadi. Bu yerda 40 mingdan ortiq qo'lyozma nusxalari, 30 mingdan ortiq tosh yozmalari, kitoblar, 10 mingdan ortiq boshqa tillardagi yozilgan hujjatlar mavjud. Ana shu qo'lyozma hujjatlar milliy arxivimizni yanada to'laroq ochishga ko'maklashishi, tariximizni sahifalaridagi oq-qora dog'larni barham topishiga yordamlashadi. Hozirgi kunda tariximizni o'rganishda mustaqillik davrida tarixchi etnograf olimlarimiz tomonidan yaratilgan darsliklar va o'quv qo'llanmalarini muhim ilmiy ahamiyatiga egadir. O'zbekiston Respublikasi Prezidenti tomonidan chop etilgan manbalar, O'zbekiston Respublikasi Birinchi Prezidenti Islom Abdug'aniyevich Karimovning asarlari, undan keyin O'zbekiston Respublikasi Prezidenti Shavkat Mirziyoyev tomonidan chop etilgan asarlar fanimizni o'rganishda muhim ahamiyatga ega bo'lib hisoblanadi. Shu bilan bir qatorda asosiy adabiyotlarimiz, mustaqil O'zbekiston tarixining dastlabki sahifalari, Erkak, O'zbekiston yo'li, mustaqillik izohli ilmiy ommabop lug'ati, 2017-21 yillarda O'zbekiston Respublikasini rivojlantirish uchun 5 ta ustuvor yo'nalishi bo'yicha harakatlar strategiyasi, mustaqil O'zbekiston tarixi, mas'ul muharrir Sobirov, Novosha Ustur O'zbekistoni, rukovoditel proyekt i redaktori Rahimov va qo'shimcha adabiyotlar qatorida Aziz Xo'jayev, mustaqillik kurashlar iztiroblari quvonchli quvonchlari Aziz Xo'jayev Chin O'zbek ishi va boshqa adabiyotlarimizni kuzatishimiz mumkin. O'zbekistonning yangi tarafining komil insonni tarbiyalashdagi o'rni va roli. Birinchi prezident Islom Karimov ta'kidlaganidek, har bir fuqaroning jumladan yoshlarimizni boy madaniy merosini qadrlashga, uni ko'z qorachig'idek asrab-avaylashga yurak yurakdan iftixor qilishga o'rgatadi. O'zimizning boy o'tmishimiz merosimizdan madad va ibrat olishga imkon beradi. Odamlar qalbida ezgulik tuyg'ularini uyg'otib, bugungi avlod kimligini, avlodi kimlarning zoti va vorislari ekanligini aniqlashga undaydi. Vatanimiz tarixi yoshlarda xalqimizning o'tmishi tarixi haqida bilim berib qolmasdan, balki ularni vatanparvar, insonparvar, ma'naviy jihatdan komil inson bo'lib yetishlarida dasturi amal hisoblanadi. Vatanimizning keyingi avlodlarga yanada obod, qudratli, har tomonlama rivojlangan holatda yetkazish davrimizning dolzarb vazifasiga, talabiga aylandi. Bu mas'uliyat va sharafli vazifani ado etish yoshlarga ularning ma'naviy barkamolligiga bog'liqdir. Bu xususda Birinchi Prezidentimiz Karimov biron bir jamiyat ma'naviy imkoniyatlarini odamlar ongiga ma'naviy va axloqiy qadriyatlarni rivojlantirish va mustahkamlay turib o'z istiqbolini tasavvur qilib bo'lmaydi deb bejiz ta'kidlamagan edi. O'zbekistonning yangi tarix fani bo'yicha talabalarning bilim ko'nikma malakalariga quyidagi talablar qo'yiladi. Birinchidan, mustaqillikka erishish arafasida O'zbekistonda yuzaga kelgan murakkab vaziyatni, ularning sabablari va oqibatlarini bilishi. Ikkinchidan, mustaqillik yillaridagi
özgərişlərinin Özbekistanın ən yəngi tarixi məsələlərini zamanəvi cərəyallarda Özbekistanın cəxan həmcəmiyyətək oranını tarixilik və xalislik nüqtəyi nəzərdən bilişə gerək. Üçüncüdən, Özbekistanın ən yəngi tarix mammalarını örgəniş, dünya qarayışını müstəhkəmləşdə, milli müstəqillik qayasını qollay biliş, ətrafıda sadır bölüyətkən cərəyallar öz münasibətini bildirə alış, cəmiyyət və insan dünya qarşı rivacidəki tarix fənnin oranını əngləş və bugünkü gündə sadır bölüyətkən vaqiyələrinin tarixdəki muhum vaqiyələrinə bağlı olayını biliş, kronikmələriyə egə bölüşü gerək. Aziz tələbələr, biz mavuzamızda sizlər bilən bugün mənəş fənimizin məqsədi, vəzifələri, alıq qoyulgan vəzifələr doğrusu, çünçələrə etibar verdik. Etibarınız üçün rəhmət.